New York'un Harvard klubunda Xəzər Siyaset Mərkəzi ve Amerika Birleşmiş Ştatlarının Ticaret Palatası 2. Xəzər Biznes Forumu keçirib. Forumun təşkilinə Azərbaycan, Əfqanistan, Gürcüstan, Qazaxıstan, Türkiyə, Türkmenistan ve Özbekistan səfirlikləri də dəstək verib. Xəzər Siyaset Mərkəzinin icraçı direktoru Əfqan Mifti qeyd edib ki, tədbir yeni istiqamətləri araşdırmaq ve yeni investisiya imkanları yaratmaq için yaxşı platformadır. Xarici İşlər Naziri Elmar Məmmədyarov Azərbaycan ve Amerika Birleşmiş Ştatları arasında ticaret əlaqələrinin sürətlə genişləndiyini bildirib. Elmar Məmmədyarov Cənub Qaz Dəhlizi layihəsinin böyük dəstək gördüyünü bildirib. Amerika Birleşmiş Ştatlarının diplomatik səyləri ve Bakı-Tbilisi-Ceyhan ve Bakı-Tbilisi-Erzurum boru kəmərlərinin tamamlanmasına töhfə veren Amerika şirkətlərinin iştirakı Cənub Qaz Dəhlizinin uğuru üçün də vacibdir. Amerika Birleşmiş Ştatları tikinti materialları, işçiləri ve podratçıları Azərbaycanda ve Avropada bu layihələrin inşası, inkişafı ve istismarı baxımından həm maddi, həm də yaxından iştirak edirlər. Bura ümumi dəyəri 2 milyard ABŞ dollarından çox olan müqavilələrlə 20-dən çox iri podratçı kontraktorlar daxildir. Amerika Birleşmiş Ştatları Dövlət Katibinin Qafqaz ve Şərqi Avropa ölkələri üzrə mavini George Kent Xəzər regionunun Amerika Birleşmiş Ştatları üçün vacibliyini vurğulayıb. O, İtaliya tərəfinin ən qısa zamanda işləri tamamlamasına ve Cənub Qaz Dəhlizinin gələnin istifadəyə verilməsinə böyük ümid bəslədiyini bildirib. SOCAR-ın vitse-prezidenti Elşad Nəsirov isə deyib ki, Azərbaycan Avropa ölkələrinə enerji mənbəyinin ötürülməsinə hər zaman hazırdır. Amerika Birleşmiş Ştatları hökuməti Azərbaycanın iştirak etdiyi bütün energetik layihələri dəstəkləyir. Bura Bakı-Tbilisi-Ceyhandan başlayaraq böyük layihələrimiz həm də son nailiyyətimiz sayılan Cənub Qaz Dəhlizi də aiddir. Cənub Qaz Dəhlizi layihəsi hələlik yekunlaşmayıb. Adriatik dənizinin Alban sərhəddinə dək hər şey hazırdır. İndi bizə İtaliya ərazisində tikintini bitirmək üçün dəstək lazımdır. Hazırda Amerika Birleşmiş Ştatları hökuməti və Dövlət Departamenti əlindən gələni edir ki, bizim və onların Avropadakı tərəfdaşları öz öhdəliklərini yerinə yetirsinlər. Forumda Xəzər regionu ölkələrinin biznes investisiya maliyyələşdirmə imkanları müzakirə olunub. Bu gözəl bir platformadır ki, haradaki Azərbaycan öz yeniliklərini, öz islahatlarını geniş auditoriya təqdim edə bilər və xüsusilə burada ABŞ-ın aparıcı şirkətləri iştirak edir və biz biznesin son islahatları haqqında həmçinin xüsusən mikro, kiçik, orta sahibkarlıq haqqında və bu sahədə aparılan islahatlar haqqında geniş auditoriya çatdırdıq. Bu il ikinci dəfə keçirilən Xəzər Biznes Forumunda Amerika Birleşmiş Ştatları Hökumətinin Xarici Özəl İnvestisiya Korporasiyası, Avropa İnkişaf və Yenidən Qurma Bankı və John Deere kimi 100-dən çox şirkət iştirak edib. Fərəz Sabirqızı, Rafiq Qurbanzadə, CBC-nin Vaşinqton bürosu.